Hitlerin əsirləri yandırdığı düşərgədən qaçmağa müvəffəq olan Əlisa Qasımovun qızı atasının keçdiyi döyüş yolundan nələr danışdı? Onlara o qədər orada işgəncə veriblər. Hətta mənim atamın bədənində o izlər var idi. İtalyan komandiri Artur ondan nə istəyib? Atam ölənə qədər bu məktəblər bizə gəlirdi. Yugoslaviyada Mehdi Hüseynzadə ilə görüşən partizan haqqında ekstra müsahibə bu axşam saat 21-də APA TV-nin efirində.